Yaşama rama hayat olmasa, nəğmələri bu qəlbimədə olmasa, yatmaram heç mənə bayqat salmasa, odur bu ömrümün kədəri, şəni yaman dəyətləş adamları. Duyuram varlığın hər an, hər saat, tək onun yanında oluram da. Ya Rəbbi, nə olar bu fani həyat anamın saçına salmasın, dəni yaman dəyətləş adamları. Yerbirəm, qocalım o qocalınca, fələk mənə olsun olanıza. Qəm kədər anamı yada salın, qəzarlar qoyulsun ömrümün təni, yaman dəyətləş adamları.